Yaxın aylarda yəqin ki, parlament seçkiləri keçiriləcək və çox təəssüf ki, indi nə seçki ovqatı var, nə demokratik seçkilər üçün minimum imkanlar var. 28 mayda verilmiş əfv sərəncamı biabırçılıq oldu, bircə nəfər də siyasi məhbus azad edilmədi. Siyasi məhbusların hələ sayı artır, yenidən həbs olunanlar var. Xalq cəbhəsinin 12-ci funksioneri Mehman Əliyev də deməli həbs olundu. Daha bir iqtisadçı Fərid Mehralizadə həbs olundu bu vətəndaş cəmiyyətinin sıralarından. Yəni həbslər davam eləyir, həbs olunanların sayı azalmır ki, artır. Beynəlxalq aləmin çağırışları da davam eləyir. Elə bu gün də ABŞ Dövlət Departamentinin növbəti bir çağırışı var Azərbaycanda bütün siyasi məhbusların azad edilməsi ilə bağlı. Bu yaxınlarda deməli Avropa Parlamenti növbəti dəfə Azərbaycandakı vəzifəli şəxslərə qarşı sanksiyaların tətbiq edilməsi ilə bağlı bəyanat qəbul elədi və beynəlxalq təşkilatların təzyiqləri də davam eləyir. Azərbaycandakı repressiya maşını da heç niyə baxmadan öz işindədir. Həbs eləyirlər, konveyer üsulu ilə deməli həbs olunanlara qarşı divan tuturlar. Yəqin ki, artıq bizim izləyicilərimizin xəbəri oldu. Məsələn, Milli Şura Koordinasiya Mərkəzinin üzvü, bizim mübarizə simvolu Tofiq Yaqublunun artıq istintaqı, dırnaqarası istintaqı, nə istintaqı ki o, başa çatıb və indi məlum olur ki, Tofiq Yaqublunu nə qədər absurd bir ittihamla məhkəməyə göndərirlər. Güya Tofiq Yaqublu 55 min manat rüşvət müqabilində kiminsə ölkədən getməsinə sənəd vermək istəyirmiş. Təsəvvür edirsiniz, əslində bu istintaqçılar Əliyev hökumətini ələ salıblar. Deyirlər ki, Azərbaycanda elə bir idarə etmə var ki, burdan çıxıb getmək üçün adamlar 55 min manat rüşvət də verirlər ki, tək Azərbaycanı tərk eləsinlər. Aydın məsələdir ki, Tofiq Yaqubluya yaraşan bir şey deyil bu ittiham. Tofiq Yaqublu bu ölkənin ən dürüst insanlarından biridir. Heç o doğmaca oğlunun belə ölkədən mühacirətə getməsi üçün heç bir sənət də verməyib, heç kimdən bir xahiş də eləməyib. Tamamilə, belə deyək də, qeyri-leqal üsullarla onun həyatına təhlükə olduğuna görə Rəhim Yaqublu ölkəni tərk eləyib. Tofiq Yaqublu mübarizə və dürüstlük simvolu olan insandır. Amma baxın, ona verilən ittiham nə qədər absurddur. Deməli, hətta buradan çıxan nəticə budur ki, hətta bu ölkədə 55 min manat pulu olub rüşvət verə bilənlər də ölkədən qaçmaq istəyir. Yaxşı, bu 55 min manat pul olmayanlar nə eləsin? Hələ bu adamın güya 55 min manat rüşvət verməyə pulu varmış. Amma bu pulu bilirsiniz nədən ötürü verilmiş? Bu cinayətkar filan deyil ki, qaçsın. Yox, sadəcə Azərbaycanda yaşamaq istəmir, təhlükəli bilir buranı. Almaniyaya mühacirət güya eləmək istəyirmiş. Bunu nəyə görə danışıram? Baxın, təkcə bu bir fakt. İndi mənim imkanım yoxdur axı. 300 məhbusun hamısına qarşı quraşdırılmış işlərdən danışın. Onların nə qədər absurd olduğunu göstərim. Tofiq Yaqubluya qarşı cinayət işinin simasında, nümunəsində sizin yadınıza salmaq istəyirəm ki, bütün bu siyasi ittihamların hamısı quramadır. Bu ittihamlar əsassızdır. Və bu şəraitdə hər milyon azərbaycanlıya qarşı 30 siyasi məhbusun olduğu bir şəraitdə heç bir demokratik seçkidən söhbət gedə bilməz. Və dünya birliyi bunun fərqindədir. Ona görə də Azərbaycandan demokratiya tələbləri israrla davam eləyir. Azərbaycan bu şəraitdə keçirəcəyi seçkilər heç bir halda legitim ola bilməz, qanuni ola bilməz. Avropa Şurasına bu gedişlə Azərbaycanın qayıtması mümkün ola bilməz. Azərbaycan hakimiyyəti tam məsuliyyətsizcəsinə davranır. Nəyə görə belə davranır? Çünki Azərbaycan hakimiyyəti indiyə qədər bir sıra avtoritar rejimlərin etdiyi səhv edir. Nədir bu səhv? Dayanmaq lazım olan yeri hiss eləyə bilmirlər. Onlara elə gəlir ki, hələ belə davam eləmək olar, mən özüm bilirəm nə vaxt dayanmaq lazımdır. Amma çoxları belə düşünürdü həmin o avtoritar liderlərin, hansılar ki, bu günləri indi artıq yerləri tarixin zibilliyidir. Həmin o avtoritar liderlər, diktatorlar da vaxtında düşünürdülər ki, hələ mən belə davam eləyəcəm, lazım olanda dayanaram, öz əlimdədir. Amma birdən o məqam keçir, sonra heç dayana da bilmirsən, artıq ölkədə elə dəyişikliklər baş verir ki, onun qarşısını da ala bilmirsən. Azərbaycan hakimiyyəti tam olaraq qoşulub bu avtoritar liderlər klubuna. Nəinki qoşulub? Artıq o prosesin öncülüyünü eləyən ölkələrdən biridir Azərbaycan. Və ona görə də bütün ümidlərini ona bağlayıblar ki, bu avtoritar rejimlər bir-birinə söykənə-söykənə, bir-birinə dəstək ola-ola
xalqların qarşısını ala bilər. Buna ümid edirlər. Ona görə dünyanın bütün nöqtələrindəki avtoritar rejimlərə Əliyev hakimiyyəti kömək edir. Hamısının təəssübünü çəkir. Ona görə də bütün ümidləri avtoritar rejimlərin qol-qola girib, bir-birinə dəstək verib, bir təhər öz hakimiyyətlərini qoruya biləcəklərinə ümid edirlər. Ona görə də xalqa doğru addım atmırlar. Ona görə də parlament seçkilərini rəqabətsiz şəraitdə, tam olaraq saxtalaşdıraraq keçirmək istəyirlər. Amma başa düşmürlər ki, bu şəkildə seçkilər keçirsələr, sərbəst toplaşma azadlığı olmadan, siyasi məhbuslar azad edilmədən, seçki komissiyalarında müxalifət təmsilçiləri olmadan, xalqın geniş iştirakı olmadan, rəqabətsiz mühitdə keçirilən parlament seçkiləri Azərbaycan hökumətinə də heç nə verməyəcək. Ona heç bir legitimlik də gətirməyəcək. Və Azərbaycan hakimiyyəti artıq özünü öz əli ilə bağlayır dünyadakı avtoritar rejimlərin sisteminə. Onlar yıxılanda həmin domino effekti ilə Azərbaycandakı dəyişikliklər də öz təşanını almış olacaq. Yəni, Azərbaycan hakimiyyəti daha ağıllı davranır, ölkənin içində tədrici demokratikləşmə prosesinə start verə bilərdi. Bu parlament seçkilərindən başlayaraq, onsuz da 30 il ərzində saxtakarlıqla hakimiyyəti qoruyub saxlayıblar. Rəqiblərini əzərək qoruyub saxlayıblar hakimiyyəti. Amma dünyadakı indi yeni trendləri nəzərə alaraq, indi başlaya bilərdilər tədrici demokratikləşmə prosesinə və özləri bu prosesdən uğurla çıxardılar. Yəni, daha az zərərlə çıxa bilərdilər. Amma görünür ki, belə qismət deyil. Ona görə də bu tədrici inkişaf modeli Azərbaycanda çox təəssüf ki, alınmır. Düzdür, hələ bir neçə ay var, prinsipcə heç nə istisna eləmək olmaz. Amma məntiqi gedişat onu göstərir ki, Azərbaycan hakimiyyəti bu seçkilərə qədər nəyisə dəyişmək istəmir və əvvəlki seçkilər kimi bu seçkiləri də saxtalaşdırmağa hazırlaşır, daha bir qeyri-legitim parlament formalaşdırmağa hazırlaşır. Bu da bumerang effekti ilə hökumətin özünü vuracaq, onun xalqla əlaqəsini tamamilə kəsəcək və Azərbaycan hakimiyyəti artıq xalqın ilk təkanını görəndə duruş gətirə bilməyəcək.